Aziz dostlar, hörmətli, istəkli xanımlar və cənablar, bu günləri qürurlu bir gündür. Çünki bu günləri biz şəhidlərimizin ad gününə yığışmışıq, şəhidlərimizi ziyarət eləməyə yığışmışıq. Qoy əbədi eşq olsun ölməz qəhrəmanlara, eşq olsun bu ellərin yolunda canını qoyanlara. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin qüdrəti ilə, şücayəti ilə, müdrikliyi ilə Azərbaycanın silahlı qüvvələri, Azərbaycanın rəşadətli ordusu 30 ildən yuxarı düşmən tapdağında olan torpaqlarımızı işğaldan azad etdi. Təkcə torpaqlarımız işğaldan azad olunmadı. Həm də zədələnmiş, sarsılmış qürurumuz bərpa olundu. Təbii ki, düşmənləri biz dəmir yumruqla əzdik. O yumruq bu gün də qüvvəsindədir. Xalqın birliyi, xalqın möhkəmliyi və təbii ki, xalqımızın qüdrəti, ordumuzun rəşadəti, şəhidlərimizin qanı ilə, qazilərimizin qanı ilə biz bu torpaqlarımızı işğaldan azad etdik. Ancaq mən çox təəssüflər edirəm ki, hələ də içimizdə olan xəyanətkar insanlar bu müharibədə qazanılmış naliyyəti bu qələbiyə kölgə salmaq istəyirlər. Ancaq onlar bilməlidir ki, Azərbaycan dənizinin dalğaları çoxdan belə naxələf evladları çör-çöp kimi dənizin sahillərinə tullayıb. Onlar heç vaxtı bu dənizə qayıda bilməyəcəklər. Və təbii ki, mən bu günləri öncə Kəlbəli müəllim qeyd elədi, 4 şəhidimizin bu günləri ad günüdür. Mən hər birinin ad gününüz mübarək olsun deyirəm, hər birinin qarşısında baş əyirəm, mən şəhidlərimizin valideynlərin əllərindən öpürəm, vətən sağ olsun deyirəm. Mən bacıma da arzum budur ki, heç vaxt ağlamasın, həmişə qürurla, həmişə məğrurluqla gəssin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhidlər ölməz. Aylar keçsə, illər keçsə, neçə-neçə fəsil keçsə, neçə-neçə əsr keçsə, siz onları yada salın. Heç vaxt geri dönməyəcək şəhidləri yada salın, yada salın. Allah hər birinə qəni-qəni rəhmət eləsin. Şəhidlik uca bir zirvədir. Şəhidlik əbədiyyətə gedən yolun başlanğıcıdır. Şəhidlər ölmür. Vətən durduqca, ana torpaq müstəqilliyi yolunda inamlı mətin attıqca, şəhidlər bizimlə bir yerdə nəfəs alırlar. O gündən şəhid oldunuz, adınız müqəddəsləşdi, siz torpaq uğrunda ölənlərsiniz. Böyük bir əqidə, məslək yolunda xalqın göz yaşını silənlərsiniz. Fəqət rast gəldiniz qəfil gülləyə, güllələr sığmadı torpağa, göyə, qocalı, cavanlı Qarabağ deyə xalqın göz yaşını silənlərsiniz. Bugün bu müqəddəs məkanda uyuyan şəhidlərin xatirəsi vətənsevər, sülhsevər hər bir Azərbaycanlının qəlbində böyük qürur hissi ilə yad olunur. Bugün şəhidlik zirvəsinə ucalan Ziyadla bərabər daha 4 şəhidimizin ad günüdür. Ad günün mübarək olsun. Hər bir şəhidə ad gününüz mübarək olsun deyirəm. Qoy cənnətdə keçirdiyiniz birinci ad günü sizi əbədi yaşar bir qüvvəyə çevrilsin. Şəhidlər ölmürlər. Ana torpaq azad olduqca qəddini uca tutana ağlama. Göz yaşınla yox, qürurunla, mənliyinlə, mətanətinlə, əzəmətinlə, yuqarınla bütün Azərbaycan xalqına örnək ol. Çünki bugün analar ağlamasın, analar qəddini uca tutsun, analar bugün qürurlansın. Müstəqil, əbədi Azərbaycanımız var, onun yenilməz ordusu var, onun əbədi yaşar prezidenti var, Ulu Öndərin layiqli davamçısı var. Bugündən Azərbaycan özünün qələbə müjdəli günlərini yaşayacaq, yaşayır, yaşayacaq da. Ruhu şad olsun Ziyad, Şamaxı Dövlət Regional Kollecin tələbəsi olub. Biz onunla həmişə fəxr eləyəcəyik, həmişə yadımıza salacaq
Kalecin girəcəyində onun əbədi xatirəsini yad eləyəcək bir güşəmiz var. Nə qədər yəni kalecin rəhbərliyinə də mən təşəkkür edirəm. O qədər şəhidlərin hamısı bizimdir. Ana, xahiş edirəm, qara rəng əzəmət rəmzidir. Hüzur rəmzi deyil, qara rəng qürur rəmzidir. Qara rəng Azərbaycan qadınının məğrurluq rəmzidir. Qəddini əymən, quca tut başını, çünki sən heç də günah iş görməmsən. Sən Azərbaycan torpağının müstəqilliyi uğrunda canını şəhid eləyən, öz qanını sipər eləyən, düşmənə sinə gərən, son anda ölümlə nəfəs alan qürurlu ziyadın anasısan. Qəddini əymən, uca tut. O qara rəngdə həmişə qoy Azərbaycan qadının qürur rəngi olsun, əzəmət rəngi olsun. Yas mərasiminə gəlməmişik, ad günün mübarək şəhidim. Allah yerini cənnət məkan eləsin. Mən istəyərdim Şamaxı şəhər İncisən Təhsili Mərkəzinin rəhbərliyi adından, müəllimləri adından və şəxsən öz adından Pakizə xanıma Ziyadın ad günü münasibəti ilə Pakizə xanımı təbrik edeyim. Düzdür, Ziyad şəhid olub, artıq aramızda yoxdur, amma Ziyadın əziz xatirəsi bizi iləndir, qəlbimizdədir və mən elə başa düşürəm ki, bugünkü günü biz hər il gəlib Ziyadın ad gününü bax, bu şəhidlər xiyabanında qeyd edəcəyik. Pakizə xanım, Allah qəni-qəni rəhmət eləsin. Onsuz da onların yeri qeyri-şərsiz cənnətdir. Onlar, şəhidlərimiz cənnətdədirlər. Ən uca zirvədədirlər. 19 may 2021-ci il və Ziyadın 19 yaşı tamam olur. Bu da bir gözəl tarixdir. Allah qəni-qəni rəhmət eləsin. Mən bütün müəllimlərin adından şəxsən özüm və ailəm adından Ziyadın məzarı qarşısında baş əyirəm. Böyük tədbirdə Ziyadın valideynlərini, onun əzizlərini, Ziyadın müəllimlərini, hər birini təbrik edirəm. Ziyad Şəhər Bir Salitam Orta Məktəbin məzun olmuşdu. O məktəbdə oxuduğu müddətdə də daim onun qəlbində vətənpərvəri hissi doğrudan güclü idi. Bütün tədbirlərimizin hər birində Ziyad üç rəngli bayrağımızı əlində tutaraq öndə getməyi sevərdi. Həmişə bayraq tutmaq onun arzusu idi. Deməli, vətənpərvər bir evlad idi, vətənpərvər bir uşaq idi. Onun bu hissi onu şanlı ordumuzun sıralarında qəhrəmancasına həlak olmağa gətirib çıxartdı deyə belə deyərdim. Mən bugün Ziyadla fəxr edirəm. Bir məktəb rəhbəri kimi, məktəb direktoru kimi Ziyadla fəxr edirəm. Ziyad öz qəhrəmanlığını, öz vətənpərvərliyini qəhrəmanlığı ilə sübut etdi. Bugün Ziyadın 19 yaşı tamam olur. 19 yaşında şəhidlik zirvəsinə yüksəldi. Bu, doğrudan böyük bir qürur hissidir valideynlər içində. Mən üzümü Pakizəyə, Nərmana tutaraq deyirəm. Siz fəxr edin ki, belə evlad böyütmüsünüz. Sizin oğlunuz ölməyib. Sizin oğlunuz daim kollektivin, məktəbin, xalqın qəlbində yaşayır, yaşayacaq. Mən bugün Ziyadın valideynlərini, qohumlarımı, hər birini Ziyadın ad günü münasibətilə təbrik edirəm. Və dövlətimizə, xalqımıza, prezidentimizə minnətdarıq ki, doğrudan da şəhidlərimizə belə qiymət, yüksək qiymət verirlər. Mən hər birinizi bir daha təbrik edirəm. Şəhidlik zirvəsinə yüksələn evladınızla sizə fəxr eləməyi diləyirəm. Ziyad Şamaxı şəhər Sultan Məcid Qəbirzadə adına bir salitam orta məktəbin şagirdi olub. Mən Ziyadın ibtidai sinif müəlliməsiyəm. Mən Ziyadın
demək olar ki, ölümü ilə fəxr edirəm. Çünki mən ona elə dərs aşılamışam ki, o vətəni sevməyi, vətən uğrunda canından keçməyi öyrənib. Ziyad, sənin şəhadətində 19 yaşını təbrik edirəm oğlum. Biz sinifdə sənin hər il yaşını təbrik eləmişik. Hər il sən ad günü qeyd eləmişik. Təəssüf ki, bu il ki 19 yaşı Şəhidlər xiyabanında keçirildi. Sənin bütün müəllim kollektivi səninlə fəxr edir. Sən bizim başımızı, bizim məktəbimizin sənə çəkdiyi əziyyəti ucaltdın. Biz sənin qarşında baş əyirik, Ziyad. Bir müəllim kimi olaraq səninlə həmişə qürur hissi duymuşam. Həmişə qürur hissi duyacağım. Pakizə, başını uca tut. Şəhidlər ölmür. Şəhidlər həmişə əbədi yaşayır. Bilmirəm, sevinim ya ağlayım mı? Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Ana, saçını dərddən ağardma. Gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyim, qara bəxtim deyim. Yanma, alıma. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Həyatda sonsuz şirin deyim nə var? Şirin sonsuz şirin vətən üçün onlar. Əlbət, əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Biz şəhidlərimizi heç vaxt unutmayacağıq. Bugün azad gəzdiyimiz torpaq məhz belə cavan igidlərimizin, belə canından, qanından qopmayan şəhidlərimizin timsalında yaşayırıq, gəzirik. Biz bir müəllimə olaraq da şəhər ixtisai tam orta məktəbin 4-5 şagirdləridir. Bir müəllimə olaraq da öz borcumuzu, vəzifəmizi özümüzə belə borc bildik ki, şəhidlərimiz əlbət onsuz olaraq tanıyırlar. Amma biz özümüz üçün vəzifə hesab elədik ki, şəhidlərimizi olaraq tanıtdıraq. Bizim onlayn görüşlərimiz də olmuşdu şəhid ailələri ilə, orada siz də iştirak eləmişdiniz. Biz bir daha baş sağlığı veririk sizə. Düzdür, biz sizə nə desək, nə hansı sözlərimizi desək, onu sizə çatdıra bilmərik. Amma yenə Allahdan səbir diləyirik. Şəhid bir tək sizin şəhidiniz, bir tək sizin evladınızdır. Cümləmizin, hamımızın şəhididir, hamımızın balası, qardaşıdır. Allah səbrinizi versin. Gələn əyaqlarımız var, hamımıza minnətdarıq. Çox sağ olun. Mənim Ziyadım şəhid olub, qəhrəmancasına. Amma Ziyad çox vəfasız oldu. Ziyad mənə çox vədlər vermişdi, amma vədlərin yerinə yetirmədi. Ziyad, mən sənin üçün tortlar pişirtdirmişəm, bala. Axı, sən bugünkü günü həmişə gözləyirdin. Mən necə eləyim, yalvarıram sənə, bala. Ağla, ürəyini dağla, gələn Məhdi yox.
vətən sağ olsun. Gözü yaşlı yârim, qalmayıbdı halim. Bu dünyadan köçdü sevgili yârim. Belə olsun bil ki, istəməzdim mən də. Üzülməzdim sən də, məni bağışla. Başını vətən sağ olsun. Bitəcək həsrətdə sevgilim əlbəttə. Qovuşar cənnətdə sevənlər bir gün. Məni səndən aldı torpaq ayrı saldı. Ayağım üzülmə başın sağ olsun. Ruhum şad olsun, tabutum sayın.